Az öncə də elan elədiyimiz kimi vulkan püskürməsi baş verib Azərbaycanda. Belə ki, yanvar ayının 9-unda yerli vaxtda saat 17:48-də Qobustan rayonunun Şıx zəhərli vulkanı püskürüb. İlk püskürmə 3 dəqiqə 28 saniyə, ikinci püskürmə 2 dəqiqə 18 saniyə, üçüncü isə 7 dəqiqə olub. Bu barədə Respublika Seismoloji Xidmət Mərkəzindən məlumat veriblər. Daha ətraflı materialımızda. Püskürmədən öncə 50 saniyə ərzində, təxminən 50 saniyə ərzində güclü uğultu səsləri eşidilmiş. Daha sonra isə iki fazadan ibarət olmaqla 40-45 dəqiqə ərzində yerin dərin qatlarından palçıq kütləsi yer səthinə xaric olunmuşdur. Xüsusilə bildirmək istəyərdim ki, bu zaman deməli palçıq vulkanlar üçün xarakterik olan alov sütunu müşahidə olunmamışdır və ölçmələr nəticəsində müəyyən olundu ki, 2,5 hektar sahə sülb tullantıları ilə tamamilə örtülmüşdür. Ümumi olaraq 1700 kub metr həcmində yer səthinə palçıq vulkanı məhsulları xaric olunmuşdur. Bəli, eksklüziv görüntülər də elə Baku TV-də oldu, hər zaman olduğu kimi.